Milli Məclisin təşkilatçılığı ilə Zəfər günü münasibəti ilə Bakıda ağac əkmə aksiyası keçirilib. İqlimə uyğun 250 şam ağacı əkilib. Məqsəd paytaxtda ekoloji vəziyyətin yaxşılaşdırılması istiqamətində görülən işlərə töhfə verməkdir. Aksiyada ağacların əkini üçün nəzərdə tutulan ərazi təmizlənib, yaşıllıqların suvarılması üçün su xətləri çəkilib. Davamlı şəkildə həyata keçirilən ağac əkmə aksiyaları nəticəsində paytaxt Bakı yaşıllıqlarla zənginləşir, ekoloji mühit sağlamlaşır, torpaq qatı münbitləşir. Azərbaycan xalqına yaraşır bu bayram. Bu bayram Azərbaycan xalqının milli birliyini təsdiqlədi. Azərbaycan xalqı birləşərək dinindən, irqindən, dilindən asılı olmayaraq, hər kəs yumruq kimi birləşərək Müzəffər Ali Başkomandanımızın arxasında torpaqlarımızı geri qaytardı və bu münasibətlə bir daha bütün xalqımızı təbrik edirəm.